ikinci əl geyimlerden söhbət gedir. Əslində ucuz qiymətə və baxırsan ki, yenidir, geyimler təklif olunur, satılır, xüsusilə də sosial şəbəkələrdə ikinci əl olduğu da deyilir. Amma mütəxəssislər də deyir ki, ikinci əl geyimler ucuz olsa da, daha bahalı müalicələr bahasına başa gələn xəstəliklərə yol aça bilər. Nələrə diqqət etmək lazımdır, neyniyə, necə eləyək, çıxış yolunu axtarmağa çalışmışıq. Maddi imkanı aşağı olan insanlar çox vaxt ikinci əl geyimlər alırlar. Qiymətlər cibə uyğun olsa da, bu geyimlərin hardan gəldiyi, təmiz yoxsa natəmiz olduğu çoxu üçün müəmmalıdır. Paytaxtda ikinci əl geyim satan mağazaların sayı da günü-gündən artmaqdadır. Və bu geyimlərə tələbat heç də az deyil. Yaxşı da, əladı. Həmişə buradan alışveriş edirəm. Xoşuma gəlir, keyfiyyətlidir. Yəni, həmişə razı qalıram da yəni. Satıcılar bildirdiler ki, geyimler əsasən Avropa ölkələrindən gətirilir. Tam gigiyenik qaydalara əməl olunur. Orada yəni kimyəvi təmizləmədən keçir, Azərbaycanda gigiyenik sertifikat alınır. Yəni tam təmiz şəkildə yəni mağazalara təhvil verilir, satışına başlanılır. Satıcılar keyfiyyət barədə əminliklə danışsalar da, həkimlər diqqətli olmağa çağırır. Çünki bu geyimlər bir çox xəstəliklərin daşıyıcısı ola bilər. Bir neçə, mən hətta onlarla dəri xəstəliyi deyərdim ki, hansı ki virusla zədələnə bilər, göbələklə zədələnə bilər, daha doğrusu o paltar o yoluxa bilər və ikinci olaraq yusan belə, yəni düzgün, ola bilər yuyulub, amma sadə bir yuyulmadır. Həmən o göbələkləri, virusları, bitləri, qoturluq gənəsini öldürməyə bilər və insanlara keçə bilər. Bu tərəfdən ikinci əl geyimləri mümkün olduqca məsləhət görmürük geyinməsini. Bu mağazalar haqda cəmiyyətdə bəzi miflər formalaşıb. Oradakı malların ölü paltarı olmasından tutmuş, miqrantlar üçün gətirilən yardımlar olmasına qədər müxtəlif versiyalar var. Bu səbəbdəndir ki, bəzi insanlar ikinci əl geyimləri almaqdan imtina edirlər. Əgər bir insan ikinci əl geyimi geyinirsə, gigiyenik aspektində mənə heç nə olmayacaq deyirsə, həqiqətən ona heç nə olmur. Əgər bir insan obsessivdirsə, onu kimsə buna vadar edirsə ki, sən bu geyimi al, geyin, çox gözəldir, imkanın yoxdur, bax, amma orada bu geyim çox ucuz qiymətə satılır. O adamın düşüncəsində xəstələnmək qorxusu, dəri xəstəliyi və s. varsa, o insana həqiqətən də mənfi təsir göstərir. Bu yanaşma fərdi xarakter daşıyır. Təbii ki, mifləri kənara qoyub bu tip geyimləri alarkən diqqətli olmaq lazımdır. Hiqiyenik təmizliyinə əmin olmadan qeyri-qanuni satış yerlərindən alınan ikinci əl geyimlər cibə xeyir olsa da bədənə ziyan verə bilər.